ölkədə get-gedə artır və zərərin də ümumi xalq çəkir. Sağ və salamat qalın. Hörmətli günaslı və tamaşaçıları, kanalımız həm də Hotbird mahvarəsi tərəfindən yayımlanmaqdadır. Hansı bir səbəbə görə bu məsirlə bizi izləyə bilməsəniz, o zaman Telestar 12 və Yüksəlsat mahvarələri vasitəsilə yayımımız davam etdiriləcəkdir. Hörmətli günaslı və tamaşaçıları, kanalımız həm də Hotbird mahvarəsi tərəfindən yayımlanmaqdadır. Hansı bir səbəbə görə bu məsirlə bizi izləyə bilməsəniz, o zaman Telestar 12 və Yüksəlsat mahvarələri vasitəsilə yayımımız davam etdiriləcəkdir. Əziz və hörmətli vətəndaşlarımız, hamınızı xoş gördük. Günas TV-nin canlı proqramına başlayırıq. Bugünkü proqramımız yenə də ənənəvi olaraq həftənin birinci günü Sayın Doktor Profesor Nəsib bəy Nəsibli ilə birlikdə olacaq. Nəsib bəy bugün həm də bir qonağımız Sayın Şahin oğlu bəylə birlikdə Güney Azərbaycana bəlkə də daha çox önəmli olan məsələlərin birinin haqqında danışacaq. Dünyada millət dövlət modelləri və Azərbaycan məsələsi özəlliklə federalizmin, istiqlaliyyətin haqqında söhbətlər olacaq. Bugün isə federasiya haqqında əslində daha çox söhbətimiz olacaq. Şahin bəy, Nəsib bəy, mən çox-çox təşəkkür edirəm hər ikinizdən. Hər ikinizi xoş gördük. Yəqin ki, bizim texniki müşkülümüz vardı, həll eləmişik. Yəqin ki, siz məni rahat eşidə bilirsiniz indi. Eşidə bilirsiniz mi, Nəsib bəy? Yaxşı eşidir, Əhməd bəy, heç bir problem yox. Elxan bəy, necə Elxan bəy, siz də eşidirsiniz? Bizim xeyir, yaxşı eşidirəm. Hər vaxtınız xeyir olsun, hər ikinizi xoş gördük. Şov və veriliş sizindir, Nəsib bəy. Elxan bəy, biz həftənin son günləri görürük. Bugünkü mübahisəyə qatıldığı üçün də yenidən təşəkkür edirəm. Buyurun, Nəsib bəy. Əhməd bəy, hər vaxtınız xeyr olsun. Günas TV-nin hörmətli izləyicilərini də salamlayıram. Özəlliklə zindanda olan bizim o milli fəallarımıza xüsusi salam göndərmək istəyirəm. Xatırladığınız kimi, ötən həftə, daha doğrusu iki həftə öncə, Elxan bəy, biz Avropa batı dəyərlərini haqqında danışmışdıq. Fikir və əməl böyüklərimizin Avropaya münasibətini izah etməyə çalışmışdıq. O cümlədən demişdik ki, Rəsulzadəyə görə və bu da məncə çox metodoloji əhəmiyyətə malik olan bir fikirdir ki, Məhəmməd Əmin bəy rəhmətlik yazırdı ki, şərq-qərb sivilizasiyası, təmədönü deyilən bir şey yoxdur. Var orta əsrlər, bir də çağdaş sivilizasiya. Yəni, gecdəyiz, Avropanın keçdiyi yolu şərqdə keçəcək. Və bu, əlbəttə, Avropada və dünyada federalizm, istiqlal məsələlərini də ələ almağı, deməli, bizim bu proqram, yəni qonağınız olduğunuz Elxan bəy, kökün kim proqramı üçün çox vacib bildik. Yəni dünyada və o cümlədən Avropada federalizm istiqlal məsələsinin tarixi necə olub? Baxın, İranda Azərbaycanın muxtariyyəti ya Azərbaycanın istiqlalı məsələsinin müzakirəsində qeyri-adi heç nə yoxdur.
Çünkü dünya tarihinde bu tipli onlarla hadise olup ve bugün de baş verir. Ve bazıları için bu çok gayri adi gelebilir. Bizim bu meselemiz milli hedeflere çatmak problemini anlamak bakımından bu işin tarihi praktikasını ve nezeri tarafını bilmemiz gerektir. Ona göre məhz bu programı koyduk. Bunu düşünürük ki iki hafta ərzində eləyə bilək. Çünkü mövzu çok genişdir ve çok da əhəmiyyətlidir. Çok vacib bir məsələdir. Dediğim kimi bunu biz deyəndə ki Azərbaycanın istiqlalı Güney Azərbaycanla söhbət gedir. Bəzilərini şok vurur. Deyir ki necə olur yani. Ama deyəndə ki dünyada bu cür proseslər 10 illərlə olub və 10 illərlə bu millətlər həmin yolu keçib. Ya deyək ki, federasiya məsələsini qoyanda. Bəziləri bundan ürkür. Amma dünyada dünyanın praktikasını ortaya qoyanda və nəzəri ümumiləşdirməni ortaya qoyanda məncə onun üçün də və bizim izləyicilərimiz üçün də çox önəmli bir mənzərə ortaya çıxır. Şahin Bey bildiğiniz gibi ve bunu her bütün dersliklerde yazdılar. Özür istedim Elxan Bey. Dünyada təxminən Birleşmiş Milletler Teşkilatının üzvü olan 200 devlet var ama bunun yanında bir 4000'e yakın millet, etnik grup ve özünün xüsusiyyətlerinden farklanan etnik vahidler var. Bu demektir ki her milletin ya her etnik vahidin öz devleti yoktur. Ve nece olur? Eğer 4 mini 200'e bölsek onda 20 alınır da ve ortalama orta statistik bir rəqəm çıxır ki her devlette 20 etnik vahid yaşayabilir. Elbette bunların arasında 90%'den yüksek demeli eyni millete məxsus olan dövlətler de var, çox milletli dövlətler de var ve bunların bize için önemli olan bunlar birbirine münasibetini nece qurur. Deyək ki lap modern dövrdən danışırıq da bu yana 17. əsrdən təxminən 1648'lerden filandan yani Vestfaliya sürgününden bu yana bu münasibetler nece qurulub. Bu iki hafta ərzində bu meseleleri ele alıp ve bu proseslerin ümumi istiqamətini ortaya koymak fikrimiz var. Məhz ona göre de biz bilirik ki Elxan Bey bu sahede yani dünyada bu federalizm demeli bu fenomeninden institutlarla məşğul olan bizim Quzey Azərbaycanda çox hörmətli araşdırıcılardan biridir. Əlbəttə sizin özünüzün proqramınız var və sizi çox da bu təqdim eləməyə ehtiyacı yoxdur. Və bilirik ki, sizin o həftə sonu verilişiniz də elədir mi? Düz mü dedim? Və Yunas TV izleyicilerinin rəğbətini kazanmış bir verilişi. Mən də məsələn vaxtım olanda mütləq çalışıram ki o verilişə baxım və ondan öyrənim. Bizim bugünkü söhbətimiz əlbəttə ki mücərrəd akademik söhbət gereği olmasın, bir leksiya xarakteri daşımasın. Çünki əgər belə olsa biz bu məsələnin altından çıxa bilmərik. Bizə verilən vaxtdan belə nə qədər səmərəli istifadə eləsək belə bizim o mövzunu tam əhatə eləmək imkanımız olmaz. Bizim dərdimiz Güney Azərbaycanın bu qarışıq dünyada durumunu müəyyən etməkdir. Yəni biraz böyük çıxır məsələ o cümlədən kökün kim verilişinin proqramının da elə məqsədi budur. Dəfələrlə demişik, Güney Azərbaycan Türk dünyasının ən məzlum hissəsidir. Bundan bağlı Türk dünyasından haqqında danışanda demişdik. Hətta o komünist